Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Türkiyənin 5-ci nəsil qırıcı təyyarəsinin yaxın 3 ildə ilk uçuşunu həyata keçirəcəyi gözlənir. Bizim Media Eurasian Times nəşrinə istinadən xəbər verir ki, Türkiyənin dövlət aerokosmik şirkəti Singapur hava sərgisində tıxdüyüş təyyarəsinin real ölçüdə maketini nümayiş etdirib. Fevralın 15-dən fevralın 18-dək təyyarə modeli Changi sərgi mərkəzində olub. Tıxlogate Martin şirkətinin istehsal etdiyi 35 diklinq iyə bənzəyən 5-ci nəsil qırıcıdır. Təyyarələr 2030-cu ilə qədər Türkiyə hərbi hava qüvvələrində xidmətdə olan 16 qırıcılarını əvəz etməlidir. TIX əsasən hava-hava missiyaları üçün nəzərdə tutulan iki mühərrikli çox məqsədli qırıcıdır. Lakin o, həm də yer hədəflərini vurmaq üçün istifadə edilə bilər. Türkiyə Dövlət Aerokosmik Şirkəti bildirir ki, TIX proqramı çərçivəsində bütün kritik funksiyalar təmin edildikdən sonra Türkiyə belə texnologiyanın mövcud olduğu azsaylı ölkələrdən birinə çevriləcək.